Sualınız nədir? Baş prokurora sualımız nədir? Yok. Baş prokurora sualımız nədir? Gəlməyimizdə məqsəd nədir? Problemimiz var gəlmişdə. Bunlarsa ölüm kağızası var. Ölüm kağızlarım var. Sonra bu arvadın uşağı mənim işimə görə gedib düzəlməğə, bu uşağı tutub salıblar içəri, ona görə gəlmişəm. Açlığı elan edəcəm bir gün. Yatacağım prokuratura qabağında bir gecə. 90 yaşım var, 80 yaşım var mənim. Şikayətiniz nədir, tələbiniz nədir? Tələbim odur ki, uşağı da bıraksınlar oradan. Uşağımı bıraksın oradan, uşağı. Bizə görürdük, xəcalatdan ölürəm mən. Sonra bağımı, torpağımı satıb, torpağımı da alsın, versin mənə. Tutubla salıbla var içəri. Ölüm kağızı kim yazın mənə? Mən ne bileyim, sənətlərimi vermirlər. Ölüm kağızımı yazıblar mənim ki, mən 6-cı ildə ölmüşəm. 6-cı ildə, 2006-da. 2006-da. İspatdan qabaq ölürsün. Kağızları var, kağızları var. 2014'da da qumarı ölür. Sizin torpaq sahələri mənim səndir, yoxsa nə? Satılıb da, satılıb. Satılıb. Öz yerlilərimiz. Neçinci ildə satılıb? Mən ne bilim, neçinci ildə satılıb? 9'da mən... Sürüşdürmə yolu ilə 17. ildə. 17. ildə xəbər tutmuşam ki, torpaq sahəni satılıb. 2017'də. 2017-ci ildə sizin torpaq sahələri. 2017-ci ildə. Getdim şikayətə, danışım sənin üçün. Getdim şikayət edeyim, getdim gördüm, baba keçib yurdu qalıb. Ben, benim için ölüm kağıdı. 4 tane uşağım var oğlum, 4 tane. 2 kız, 2 oğlan. Uşaqlarımın 3'ü yoktu. Ölüblər, 3'ü ölüb, 2 kız, 1 oğlan. Tek bir tane varis var, bu oğlum qalıb. Buna adına kağız veriblər, benim torpaq sahamı yalandan satıblar. Kim eləyib bunları? Kim eləyib sənə? Şimdi... Yerli teşkilatımız. Adına da Rahilat, Babayev Rahil. Adam tutub əlinin altında işlədirdi. Xeyrəli oğlu Çingiz. Bu sıra adını bilmirəm, yadımdan çıxdı. Hansı rayon? Xəzər rayonunun Türkan kəndi. Gəlin buraya. Düz danışmay oğlum. Məsələ bağlı adiyyatı qurumlara müraciət etmişsiniz. Eləmişəm. 6-8 aydır müraciət edirəm. 8 aydır mənim işimə əməl eləyən yoxdur. Mənə qiymət verən yoxdur. Bir dənə adam mənə qiymət vermir. Heç kim, heç kim mənə dəfələrlə bura başqa olduğa gəlməyənə baxmaya hələ hələ də işləri Nə səbəbə tutublar oğlunuzu, nə deyib tutublar? Oğlumu bir işlə tutublar oğlum. Gəldilər, yoxladılar öyü. Sumkalarından şeyləri çıxartıb qoydular bax bura pəncərənin qırağına, yıxdılar. Gördünüz özünüzü. Məni qoymadılar içəri, mən görərəm.
Yıxdılar sonra yani koydular sumkalarına, bir dərə silah koydular okuma maşınla. Sağ tərəf özürlər. Koydular, götürdülər. Gəl orada oturun, qəbul edirsiniz. Kötün otur. Gel torpağımızın elimizden. Ayşe. Öyle adam çıkıyor. Dokument almak olmuyor ölüm kağıdı. Ta eskorla çağırmasak. Ancak benim anamın hukuklarını taptalıyorlar. Benim anamın 91 yaşı var. Benim anam çıkıyor. Ölüm kağıdı var. Kimin 14'te bu benim anam ölüm. Temiz dokumentle, senetle. Peçetli, hekimin peçeti nece var? Yaxşı, kurban olum sana. Ölen adam için ben senet alabilmeyenlerse sağlam. De bu hükümetin ben neyine inanam? Ben prezidentimizden razıyam. Hoş bulduğumdan razıyam. Ancak icra edebilmirler. Öldüm bak, ölme apar. Öldüm, ölme apar. Biz gönlece kendi adamıyız. Biz zeki, biz şikayet, biz... 8 aydı ben gezirem, 8 ay. Elemedik. 8 aydı gezirem. Senetleri elememişiz, ölüm kağıdı, elbi yok, cehennem. Bizim için bir yana. Kazı badan var arkadaşlar, biz taksi borcu var. Gel bak benim yaşayışına. Bir de bizim için bir daha senet düzeldi mi bak bize? Bize istemiyor kardeş. Ancak bunlar bize, dedi neyin iyisi dedin eli. Narahat olma, bakalım, müracaat ediyorsunuz. Müracaat adam ne kadar güzel adam. Ben ağzını gördüm. Valla kardeşe inanmıyorum. Kurban olum size. Ben her de güzel. Kimin elinden ne gelir o kömek eylesin bize. Biz kurtarayız bu dünyayı yorgunla. Yok ya bu yaş. Benim taşlar yaşım var. Bana yaraşmaz burada gelin böyle danışın. Yok bir taşı bulan patlıyorlar. Ne kadar gel git içeri. Tez gel bu adı öyle ne getirirler. Tutun gelmesin. Ne getirirler öyle. Bir de şartı değil maşınım var, benim maşınım yok, obursuna maşın bize apa. Nartık ne var getirdi bize. Yol gösterdi, dedi, yol gösterdi bize. Kalkmışlarını kutlamasın. Bir de bununla danıştık. Bir abur oldu kendi içinde de oradan. Kendin içinde bir adı. Her hamstur kanlı. Bir de bak boş bir oğlum bizi kalır öylesin lanet. Biz derdimizi... Ay Allah lan bize rahmet eylesin. Biz iyici mi gel? Allah özünüze can sağlığı versin. Her kim ki insanların kadrini kıymeti verin. Kıymet verin insanlara. Onlara Allah can sağlığı versin. Az önce beyd etmiştiniz ki sizin gelip incidiler. Oğlunuzu, konuşu oğludur. Kimdir? Ona aparırlar polisi davetine. Bağda, bağda. Dile. Uşak gidin maşını yutun bağda. Böyük oğul. Buraya geleceğiz. Buraya maşını yumağa gidin uşak bağın. Bir elin bağdaydı mı? Mene diyormuştu. Bu, bak bu torbalar olur ama bu torbalar. Balaca torbalar. Bunlara o vakit onun nenesi bağda olurdu bizim bağda. Nenesi oraya eski basıp ki kuşlar oraya oturup yuva elemesin. Bir geldiler onlara izen gezdiler. Gidinler. Aşağı aparıblar bağda. Ben büyük oğlum. Merdekana. Ne yaparmış onu Merdekana? Acın biridir. Uşağın. Yakışını gene. Yakışını şükür Allah'a kimlerinde şey olmuyor. Açmayabilen boşuna, koymayabilen. Bak ha. Bir şikayet de yok oğlum. Kurban olum sana. Bak ana kimi diyeyim, nene kimi diyeyim. Sana kurban olma. Bu bir şikayet de yok. Kurbanın ne onu olsun abi benim. Bak, rahat olma. Diyan diyeyim sana. Özü de bu Türkan'da. Ekmanın yoldaşı kendisi mi? Karakola işletiyor. İşledi neyle de hiç eylemedi. Hindikiler gör neler eylemiş. Düz lira. Düz lira. Benim bu kasabe sepeti var tutulup rahila. Gör eşiders adını. Öyle. Türkan'la tutup Türkan'ın. Yok ben oraya ne? Ha oraya ne? Bak o. Benim doğma dolama anamın dayısı oğludu. Adama dayı oğlu böyle eyler. Menden bir sıra tutup torpağımı satın. Sen tanımayan adam senden ne iş var? Ben ne bileyim. Adamı özün şeyli. Ben adam. Özün şeyli biz ne gerek? Sizin ne gerek yok? Sizin ne kadar topa sahibiz lan sahibiz? 25 sos. 25 sos.
25 sat sizdədir. Bəs eyni ailədir. 25 də bizdə. Ayrı ayrı. 25 sat da sizdədir. 25 də bizdədir. Sol. O da mənim atam ölü. Adı nedir ha? 66'da atam gedib rəhmətə. Keçib atım artıq anamın adına. Mən də getdim gözəlləşdim. Ana mənə çəkmədi. Adımıza salayıq. Getdim gözü qayıtdı. Bir daha ona dedim. Ana. Gidən sonra ana 2014'də ölüb. Güldüm dedim. Ha, mənim anamın 91 yaşı var öydə. Anam hükümətdən pensiyonda etən anamın. Anam ölüb. Bir daha. Sənə çək attılar. Gördüm ki, arada ölüm kağızı. Pekat anam mənim 2014'də ölüb. Əli pensiya alır yenə də. Həqiqətən də pensiya alır ha. Bu barədə bankdan bir kağız da almışsınız. Almışsınız, yəni bu ölmədiyi barədə pensiya köçürülür. Ha kim çağırdı? Qardaş. Bax, nə var? Nə var? Peçət düzəldən də var. O nədir adı? Hacı Çingiz. Hacı Çingizdir. Mehmandır. Qalama burada. Türkün sözü. Acıra, hayırdır, daşqındır. Amma olan onun küçükləridir. Çingizlə Rahib. Yox, şey, mehman bunların küçükləridir. Hara lazımdır göndərir. Onlar nə bu? Nədir həmişə sayın? Makreldir bu ya. Çingiz. Bu ya makreldir. Amma ulan onların da dalı harasa bağlıdır ki, güzel çatmır bunlara. Ana bak ayol, kuryem işlermiş. Kasaba sevetinin sedürünün yanında. Biz o vaxt sedir deyirik, indi qasaba səbəti demirlər, nümayəndə deyirlər, qasaba nümayəndir. Onun yanında bu kulyer işləyirmiş, Çingiz, bu da mənim qovumumdur. Qovumlardan dala qalsın onu görüm. Daldan da dala qalsın, məni bura götürməsin. Biz bir kətçi kimi, kətçi balası kimi. Biz heç kimi hulumunu tartalamırıq. Biz heç nədə istəmirik. Biz deyək ki, imkanımız yoxdur. Bizim üçün bir dənə sənət düzəldir bizim bağçan. Ya eləmişsiniz də, keçib gedib, kənd adamıyıq. Yaxşı deyir ki, biz duraq şikayət edək, biz biraz şikayətə biraz yaxşı baxmırlar bizdə. Bunlar da etdirdik ki, gedin neyin istəyir? Biz də getdik bir vəkilə məsləhət edək, bax vəkil də, indicə vəkilə də inanmırıq biz. Mən inanmıram, heç kimi inanmıram, inanmıram. Vəkilə gedək, vəkil zəng elədi bunlara. Dedik, bunlar kəsib adamlardır, kənd adamlardır. Gəl bunlara, dokumentini düzəl. Bunlar yola gedir də, bunlar yazıqlar sizdən heç nə istəmirdi. Bir də həramiz üçün dokument düzəl, biz əl çəkirik də. Qayıtdın neyin üstünün, vəkili də təqqir elədilər. Dilər neyin üstünün, dokument yoxdur. Yaxşı, bunlar kimə bağlıdır, bunlar kimə güvənir? Hökumətə güvənir, mən də prezidentimə güvənirəm. Prezident mənim də qardaşım. Xəzər rayon icra hakimiyyətində olmuşsunuzmu məsələ ilə bağlı? Ha? Hələ gecəldə, həmə acıqını elan edəcəm burada, prokuran qabağında. Həm də bir gecə qalacağım burada. Qoy gəlsincə mənə baxsın mənə, qoca arqa, təşkil yaşım da arqa, qalmışam burada. İşimə baxmırlar, heç gün mənim işimə baxmırlar. Mənim yer biləndir, top olsun, ürəyim az qalıb baxmışım. Uşaqla alıram əllərindən uğursuna aparırlar, unu alıram əllərindən uğursuna aparırlar. Mən hara gedim, gedim kimə şikayət edeyim, kimə deyim bu dərdimi? Vəsudə, mənə öldürüb rəhtə komətlər, hər bir şey eləyirlər, yemin et danışırsan, danışma, lan oğlu otur. Mən 50 köpük tutam belə çarı qalım. 50 köpük ehtiyacım var mənim, moşum tutum gələ bilmirəm bura. Qanun var, hökumətin qanunları var, qoy göz işləsin hökumətin qanunları. Qoy cəmaət işləsin, kəsin tutun işləsin. Varlılar işləməsin, pullular işləməsin. Kızımları baxan kimi. Mənim uşağımı tuturlar. Heç neyini xarşağımı tuturlar. Bir ay tuturlar, bir ay tuturlar. Nöş salıblar. Maşımıza apar saxlayıb lan orada. Nə edir bu maşını? Nöş saxlayıb orada. Mən də açlıq elan edirəm. Oturcuyam orada. Uşağımı bıraksın. Çıxsın gəlsin mənə oya. Nə edir? Mən koca adamam, nə edir? Yaşlı yaşımız var bizim, neyin eləliyiz biz indi bu yaşımda? Hara? Burası kaç, 2 gündür çörek yemiyor, ona göre getirmem çamur verdi. Açma ilahi.
Mənim adım Şaban o Diyanət Ağzıq. Getdi, əxmətdə, öyəsən, böyə aldı keçdi. Yarısını ki, zilə keçdi.